Hazırki mərhələdə azərbaycanlı hərbi əsirlərin geri qaytarılmasının bir mexanizmi görülür. Əsirlərin mübadiləsi yolu ilə. Biz bilirik ki, Azərbaycanda xeyli erməni əsirlər də var. Onlar da müxtəlif cinayət məcəlləsinin müxtəlif maddələri ilə mühakimə olunublar. Azərbaycanın təsadüfən Ermənistana əsir düşmüş əskərləri də qondarma ittihamla olsa da onlara qarşı da cinayət ittihamı var. Amma biz bilirik ki, onlar orada cinayət törətməyiblər. Amma hər halda əsirləri dəyişməkdən başqa bir yol görünmür. Yəqin ki, çox güman ki, bizim əsirlərə qarşı o cinayət işində ona görə onlar açdılar ki, buradakı erməni əsirləri ilə statusları bərabərləşsin. Çünki bizdə Azərbaycanda qalmış erməni əsirləri sadəcə əsir deyillər. Onlar həm də müəyyən cinayət törətmiş insanlardır. Onlara qarşı Azərbaycan məhkəmələrinin ittihamları var. Amma indi Ermənistan da istəyir ki, hüquqi vəziyyət bərabərləşsin və həmin o iki azərbaycanlı əsrin müqabilində erməni əsirlərdən də iki nəfər azad edilsin. Olsun, biz öz əsirlərimizi azad eləyək, iki nəfər də erməni əsir azad olunsun. Əsirləri qarşılıqlı şəkildə azad eləmək humanitar hüquqdur. Bütün müharibələrdə bütün tərəflərin əsirləri olur. Əsirləri qarşılıqlı şəkildə mübadilə yolu ilə azad eləmək lazımdır. Bu arada hesab edirəm ki, Azərbaycanla Ermənistan bir halda ki, onsa danışıqlar var, birbaşa iş tərəfli danışıqlar da var. Vaxt aşırı əsirlərin mübadiləsini həyata keçirməlidirlər. Bizim o valideynlər də gözləri qalıb deməli, övladlarının dalıca, onlar öz övladlarına yetişsinlər və ümumiyyətlə bilinsin ki, təsadüf nəticəsində də olur, hərbi əməliyyatlar bəzən davam eləyir. Azərbaycanlı hərbçilər əsir düşəndə də onlarla mütləq maraqlanılacaq, onlar mütləq azad ediləcək. Ona görə də bu imkandan istifadə edilməlidir. Və bir də təkcə əsirləri mübadilə vasitəsilə azad eləmək yox, həm də onlarla insani münasibətlə bağlı da razılığa gəlmək lazımdır. Bilirsiniz, onsuz da bu Cenevrə konvensiyasının tələbidir ki, hərbi əsirlərlə insancasına davranmalıdır. Onlara qarşı işgəncə olmamalıdır, qeyri-insani rəftar olmamalıdır. Onlar ağır anti-insani münasibətlərə, işgəncələrə məruz qalmamalıdırlar. Amma çox təəssüf ki, vaxtaşırı biz mətbuatda, sosial şəbəkələrdə Ermənistanda olan azərbaycanlı hərbçilərə qarşı, bəzən Azərbaycanda olan erməni hərbçilərə qarşı belə halların olması haqqında məlumatlar alırıq. Bunu da başa düşmək lazımdır. Bizim hərbçilərimiz də bunu nəzərə almalıdırlar. Ermənistan tərəfi də bunu mütləq nəzərə almalıdır. Onsuz da müharibə varsa, hələ sülh sazişi yoxdursa, heç kim sığortalanmayıb ki, onun hansısa nümayəndəsi digər tərəfə əsir düşə bilər. Ona görə də ən yaxşısı dünya nəyi kəşf eləyib? Cenevrə konvensiyaları ona görə qəbul edilib ki, müharibə zamanı hər tərəfin nümayəndəsi əsir düşə bilər, əsirlərlə insancasına rəftar eləmək lazımdır. Ümumiyyətlə, mən o fikirlə razıyam, belə bir fikir geniş yayılıb, hər bir dövlətin, millətin səviyyəsi əsirlərlə münasibətdə özünü ifadə edir. Yəni, fikir verin, sivil xalqlar, mədəni xalqlar əsirlərlə də normal davranırlar. Ona görə də çalışmaq lazımdır ki, bir halda ki, hələ müharibə bitməyib, hələ də azərbaycanlı bizim övladlarımızın Ermənistana, erməni hərbçilərinin bizə əsir düşmə perspektivləri var. Bu məsələni də qarşılıqlı şəkildə həll etmək lazımdır ki, qarşılıqlı şəkildə bir-birimizin gəncəcik övladlarına işgəncə verilməsi prosedurunu saxlayaq, imkan verməyək. Hər bir dövlət öz daxilində tədbir görsün ki, qarşılıqlı şəkildə əsirlərə işgəncə verilməsin, onlara qarşı anti-insani münasibətə yol verilməsin və bu məsələlər də öz həllini tapmalıdır. Amma ən vacibi əlbəttə ki, Azərbaycanla Ermənistan arasında yetişmiş, vaxtı çatmış sülh sazişini nəhayət imzalamaq lazımdır. Mən başa düşürəm ki, Rusiya, bundan əvvəlki sualda danışdıq, Qarabağdakı separatçı o dəstənin, orada o qondarma bir hökumət qurublar 50-60 min adam üçün. Onlarla bağlı çalışacaq ki, təxribat törətsin və bu prosesi pozsun. İndi Azərbaycan və Ermənistan rəhbərlərinin iradə göstərmək vaxtıdır. Hətta bugün həmin o Azərbaycanın daxilindəki o kiçik bir erməni icmasını, hansı ki içində bir 10 min nəfərin üzərində silahlı dəstə var, bugün hal-hazırda bu sülhə razı salmaq imkanı yoxdursa da belə, Ermənistanı oyundan çıxarmaq lazımdır. Ermənistanla bu problemləri həll eləmək lazımdır və Ermənistanla problemin həll olunmasını əsas götürüb Rusiyanı yola salmaq lazımdır. Çünki axı biz Rusiyanın buna dəvət edən iki dövlətdir.
Qarabağ erməniləri oradakı o qondarma qurum deyil ki, Rusiyanı Qarabağa dəvət edən Azərbaycan və Ermənistandır. Azərbaycanla Ermənistan deyirsə ki, nə zaman deyəcəksə ki, bizim artıq problemimiz yoxdur, biz artıq öz aramızda sülh sazişi imzalamışıq, bir-birimizin ərazi bütövlüyünü tanıyırıq, bu orada o Rusiyaya bağlı olan Qarabağ separatçıları nə qışqırırlar, qışqırsınlar, nə tələb edirlər, eləsinlər. Ermənistanla biz sülh sazişinə gəlib Rusiyanı regiondan çıxarda bilərik. Və Rusiya gedəndən sonra oradakı o Qarabağdakı separatçıların çox sadə bir iki seçimi qalacaq. Onlar ya Azərbaycanla Ermənistan arasında razılaşmaya uyğun olaraq, Azərbaycan vətəndaşları olaraq Azərbaycanın qanunları ilə yaşayacaqlar və Azərbaycan vətəndaşlarına aid olan hüquqlardan istifadə edəcəklər ya da çıxıb gedəcəklər. Prinsipcə, mən görürəm ki, orada son açıqlamalardan görürəm ki, 30 il ərzində Rusiyanın regional siyasətində maşa olmuş, vasitə olmuş, hərbi cinayətlər törətmiş, müəyyən o qondarma qurumun rəhbər heyəti görünür ki, Azərbaycan qanunları ilə yaşamaq fikrində deyil. Onlar çox güman ki, sona qədər Rusiyaya xidmət göstərib, sonra da məğlub olandan sonra Qarabağı tərk edəcəklər. Olsunlar, onlar getsinlər. Bir halda ki, onlar artıq geriyə yol görmürlər. Bir halda ki, keçmişdə törətdikləri cinayətlərə bəraət olacağını düşünmürlər. Və sona qədər Rusiyanın imperiya ambisiyalarına xidmət edirlər. Eybi yox, onlar çıxıb gedərlər. Yerdə qalar, kim qalarsa, dinc erməni əhalisi, biz onlarla prinsipcə Azərbaycan vətəndaşı kimi davrana bilərik. Görünür, Ermənistan da artıq bunu belə qəbul edib. Çünki artıq Paşinyan da başa düşür ki, həmin o Rusiyanın bağlı olan Qarabağdakı o separatçı dəstələr elə Azərbaycana düşmən olduqları qədər Ermənistan demokratiyasına da düşməndirlər. Onlar hal-hazırda elə bəlkə Paşinyana da Azərbaycan qədər nifrət edirlər. Çünki onlar bir mənalı şəkildə özlərini bağlayıblar Rusiyanın imperiya siyasətinə. Onlar o imperiya siyasətinin əsgərləridirlər. Onlar öz xalqlarının yox, Rusiyanın əsgərləridirlər. Rusiya siyasətinin girovlarıdırlar. Ona görə də o qüvvələri fikir vermədən, hal-hazırda onları saya salmaq lazım deyil, Ermənistanla müharibəni bitirmək lazımdır, əsir məsələsini də bir dəfəlik bu şəkildə köklü həll eləmək lazımdır.